Təkrar bazarda daşınmaz əmlakın yeni sahibinin adına çıxarışın alınması proseduru xeyli sadələşib. Bundan sonra vətəndaşlar əmlaklarını, o cümlədən torpaq sahələrini, fərdi evlərini təkrar bazarda qeydiyyata almaq üçün əlavə ünvanlara müraciət etməyəcək. Yəni artıq notarislər vasitəsilə alıq-satqı əməliyyatı həyata keçirilir və o notarislarda 10-15 saniyə ərzində el arasında forma 1 deyilən arayışlar da alınır və eyni zamanda alıq-satqı müqaviləsi notarislar tərəfindən onlayn olaraq elektron qaydada rejestr xidmətinin ərazi ofislərinə göndərilir və artıq elektron qaydada göndərilmiş alıq-satqı müqaviləsi yeni mülkiyyətçinin adına çıxarış alınması üçün həm ərizə hesab olunur və eyni zamanda bu müqavilə əsasında da yeni mülkiyyətçiyə çıxarışlar verilir və eyni zamanda vətəndaşlarımız bu çıxarışları 1, 3, 7 və 10 gün müddətinə ala bilirlər. Yəni növbəti yenilik ondan ibarətdir ki, artıq çıxarışlar bir gün ərzində verilir. Digər tərəfdən qeyd edeyim ki, vətəndaşın arzu və istəyi ilə çıxarışlar elektron qaydada da verilir. Elektron çıxarışı almaq istəyən vətəndaşlar isə ümumiyyətlə alqı-satqı prosesindən sonra çıxarış almaq üçün heç bir ünvana müraciət etmir. Çünki çıxarış yeni sahibin elektron hökumət portalındakı şəxsi kabinetinə yerləşdirilir. Nəticədə çıxarış üçün əlavə qeydiyyat orqanlarına müraciət etmək zərurətdə aradan qaldırılır.